Salamlar. Sizinlə International Exchange Center Bakı ofisinin nümayəndəsi Cəlal Hüseynovdur və mən bu günləri bu video və slideshow ilə sizə Work&Travel proqramı barədə məlumat verməyə çalışacağam. Work&Travel ABŞ proqramı barədə. Gəlin başlayaq. İlk öncə sizə şirkətimiz barədə məlumat verim. International Exchange Center. Şirkətimiz 1989-cu ildə Latviyada yaradılıb və hal-hazırda 12 ölkədə 90-dan çox ofisimiz mövcuddur. Və bizim Moskva ofisimiz 1994-cü ildə Work&Travel USA proqramı ilə tələbə göndərən ilk agentliklərdən biri olub Rusiyada. Və indiyə kimi bizim proqramlarımızda 160-dan 60 mindən çox tələbə iştirak etmişdir. Və bizim xüsusi bir üstünlüklərimizdən biri də bizim sosial şəbəkəmizin olmağıdır ki, hansı ki tələbənin bütün qeydiyyat prosesi və öz anketinin izlənməsi prosesi, sənədlərin toplanması bundan əlavə burada baş verir və bundan əlavə tələbə orada digər ölkələrdən olan bizim digər ofislərimizin tələbələri ilə birbaşa olaraq əlaqə qura bilərlər, çatlaşa bilərlər və onlardan məlumat ala bilərlər. Digər bir üstünlük də proqramda əvvəlki illərdə iştirak etmiş tələbələrə yazıb və sponsor barədə, International Exchange Center barədə maraqlana bilərlər, onlardan öz təcrübələrini bölüşməyini xahiş edə bilərlər. Və bizim Bakı ofisimiz də 2009-cu ildə yaradılmışdır və müəyyən 2009-cu ildə yaradılıb və son 2 ildə müəyyən qədər fəaliyyətimiz dondurulsa da, bu ildən yenidən olaraq biz fəaliyyətimizə başlamışıq və bizim fəaliyyətimiz uzun müddətli davam edəcək ümid edirik və Azərbaycanda Work&Travel proqramını tələbələr arasında daha da məşhurlaşdırmağa çalışacağıq və tələbələrə xidmət edib onların unudulmaz bir yay tətili keçirməsinə yardımcı olacağıq. Gəlin proqram barədə danışım. Proqram mədəniyyət mübadiləsi proqramıdır, Work&Travel ABŞ proqramı və bu proqram ABŞ Dövlət Departamenti tərəfindən yaradılmışdır. Və ABŞ Dövlət Departamenti bu proqrama birbaş özü nəzarət edir və tələbələr universitet təhsili zamanı ABŞ-da işləmək imkanı qazanırlar məhz bu proqram vasitəsilə və proqramın sonunda da onlar ABŞ-da istənilən regiona səyahət etmə hüququna malikdirlər. Proqramın müddəti 3-4 aydır və Azərbaycan üçün rəsmi olaraq proqram 7 iyun 15 sentyabr aralarını əhatə edir, hansı ki bu tarixlər arasında tələbə qanuni olaraq ABŞ-da işləyə bilər. Və bu tarixdən əlavə olaraq 1 ay tez və yaxud da 1 ay gec ABŞ-da qala bilərlər və buna travel müddəti deyilir, hansı ki səyahət müddəti tələbə istədiyi ştata səyahət edib ABŞ-ın gözəlliklərini müşahidə edə bilərlər. Və proqram necə baş verir? Bu barədə müəyyən qədər sizə məlumat verim sistemli şəkildə. Deməli, proqramda düşünürəm ki, 6 əsas obyekt mövcuddur. Bunlar ABŞ Dövlət Departamenti, təsdiqlənmiş sponsor orqanizasiya, ABŞ-dakı iş yerləri, agentliklər, tələbələr və ABŞ səfirliyi. Proqramın ən başında duran ABŞ Dövlət Departamentidir, hansı ki onlar bu proqramı yaradıblar və o proqrama nəzarət edirlər və onların təsdiqləndiyi sponsor orqanizasiyalar, hansı ki onlar da ABŞ-da yerləşirlər və tələbənin proqrama qoşulmasına yardımcı olur. Onlar üçün deyək 2009 formasını təmin edir, onlara iş yerlərinin tapılmasına yardımcı olur və tələbələri birbaşa olaraq ABŞ-da olduğu zaman dəstəkləyir. Bu indiki vəziyyətdə bizim International Exchange Center olaraq bizim sponsor orqanizasiyamız Exchange şirkətidir, hansı ki onlar bu işdə çox təcrübəlidirlər və onlar tələbəni proqrama qatılmamışdan öncə belə orientasiya vasitəsilə hazırlayırlar və proqrama qoşulduğu müddətdə də tam olaraq onlara dəstək verirlər. Və həmin bu sponsor orqanizasiyalar ki bizimlə, agentliklərlə çalışırlar və ABŞ-dakı iş yerləri ilə çalışırlar. Və onlar agentliklərə müəyyən qədər səlahiyyətlər verirlər ki, onlar tələbələri seçsinlər və onlara ünvanlasınlar. Və bu zamanda biz agentlik olaraq tələbələri qəbul edir və onların proqrama nə dərəcədə yararlı olub olmadığını ölçür və
Əgər onları proqramı qəbul ediriksə, onların sənədlərinin toplanmasına yardımcı olur və onları birbaş sponsorlar birləşdiririk. Burada tələbə də çox böyük fiqurdur, hansı ki, proqramın əsas obyekti onlardır və proqramın əsas iştirakçıları onlardır. Əgər və ABŞ səfirliyi də tələbəyə vizanın verilməsində böyük rol oynayır, hansı ki, tələbənin bütün xəyallarını ABŞ səfirliyi puç edə bilər və bir vizadan da cavabı verməklə. Gəlin prosesi daha da dərindən izah edim sizə. Bizim vəziyyətimizdə proses necədir? Tələbələr bizə müraciət edirlər və biz tələbələrlə intervyu edirik, söhbət edirik və tələbənin nə dərəcədə ingilis dili bilinə sahib olduğunu, hansı məqsədlər üçün ABŞ-a getdiyini və tələbənin proqrama nə dərəcədə yararlı olduğunu ölçürük. Əgər tələbə bütün şərtlərimizə cavab verirsə, biz o tələbəni proqrama qəbul edirik və onun sənədlərinin toplanmasına yardımcı oluruq. Sənədlər toplandıqdan sonra biz tələbənin məlumatlarını sponsor orqanizasiyasına göndəririk, hansı ki, onlar tələbənin məlumatlarını qəbul edirlər və tələbəyə iş axtarmağa başlayırlar. Tələbəyə tapılmış işlərdə onların seçimlərinə əsasən baş verir. Biz tələbəni proqrama qəbul etdiyimiz zaman onlara anket forması təqdim edirik və anket formasında tələbə hansı regionda, hansı işlərdə işləmək istədiyini qeyd edir və həmin işlərə uyğun olaraq da biz tələbəyə iş tapırıq. Yəni, tələbənin seçimindən qırağa çıxılmır. Bundan əlavə, bizim ən böyük üstünlüklərimizdən biri də tələbə birbaşa olaraq özü işlərə müraciət edə bilərlər. Bu da ki, sponsor onları qəbul etdikdən sonra proqrama onların qarşısına müəyyən iş seçimləri çıxır, hansı ki, onlar anket formasında qeyd etmişdilər harada işləmək və nə işləmək istəyirlər. Həmin iş seçimləri çıxır və tələbələr birbaşa olaraq işlərə müraciət edə bilərlər. Bu da Work&Travel üçün heç bir yerdə görünməmiş bir üstünlükdür ki, bu tələbələrə verilir. Və tələbəyə iş tapılır və tələbə ona iş təklifi qəbul edib imzaladıqdan sonra artıq sponsor orqanizasiya proqramın ən vacib sənədi olan IEC 2009 formasını hazırlayır və tələbəyə göndərir. Və tələbə bundan sonra ABŞ səfirliyinə müraciət edir. Qeyd edim ki, ABŞ səfirliyinə viza üçün müraciət zamanı biz tələbəyə tam olaraq dəstək veririk. Onların sənədlərinin toplanmasında, viza intervyusu üçün günün təyin olunmasında yardımcı oluruq. Bundan əlavə, tələbənin viza intervyusuna getməmişdən öncə onlara müəyyən qədər məsləhətlər veririk ki, necə tələbə uğurlu ola bilər viza intervyusunda və tələbə üçün müəyyən qədər bir stimulasiya formasında bir intervyu keçiririk ki, bu tələbəni müəyyən qədər viza intervyusuna hazırlayır və onların həyəcanını müəyyən qədər aşağı salır. Və tələbə artıq viza intervyusunda uğurlu olduğu təqdirdə vizasını alır və Amerikaya gedə bilər. Proqrama qoşulma şərtləri hansılardır? Bunlar tələbə əyani təhsil alan universitet tələbəsi olmalıdır. Yaşı minimum 18, maksimum 28 olmalıdır. Beynəlxalq pasporta sahib olmalıdır. Bu pasport olmadan IEC 2009 forması təqdim olunmur tələbəyə. Tələbənin ingilis dili səviyyəsi orta səviyyədə olmalıdır. Unutmayın ki, proqram ingilis dili öyrənmək üçün yox, ingilis dilini inkişaf etdirmək üçündür. Və tələbə ABŞ-da 3-4 ay arasında yaşamaq onun üçün problem olmamalıdır. Bəzən tələbələr yaxınlaşır, proqrama qoşulmaq istəyir və bildirirlər ki, 1 ay, 6 həftə qala bilərikmi, işləyə bilərikmi? Xeyr, siz job offer imzalayırsınız və həmin job offerdə sizin hansı tarixdən hansı tarixə kimi işləyəcəyiniz qeyd olunur və siz də bu bir növ müqavilədir və siz də bu müqavilənin şərtlərinə cavab verməlisiniz. Və proqramı maliyyələşdirmək üçün müəyyən qədər büdcəniz olmalıdır. Bu da təqribən hər bir şey daxil 2000-2500 dollar ətrafında dəyişir. Proqram xərci, bilet, sığorta, servis, viza intervyusu üçün çəkilən xərc, bunlar hamısı birlikdə təqribən 2000-2500 dollar ətrafındadır. Və ABŞ-da hansı sahələrdə işləyə bilərəm? Bu sualda tələbələrin verdiyi suallardan biridir. Bu sahələr arasında əyləncə parkları, restoranlar, dükanlar, hovuz, hotel, milli parklar və bu kimi işlər daxildir. Qeyd edim ki, işlərin əksəriyyəti xüsusi bacarıq tələb etmir və bunlar servis sahəsində olan işlərdir və çoxsu turistik şəhərlərdə canlaşır. Və budur, birinci hissənin sonuna çatdıq və bizim növbəti videomuzu izləyin. İndi ikinci hissəni izləyin və proqramın daha dərindən məlumatlarını alın. Qeyd edim ki, bizimlə əlaqə üçün siz work&travel.az saytına daxil ola bilərsiniz. Əlaqə nömrəsi 051 753 58 06.
zəng edib daha suallarınızı verə